Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İran Cənubi Qafqazda Azərbaycan-Türkiyə ittifaqından, Zəngəzur dəhlizinin açılacağından və Qərbi Azərbaycan məsələsinin gündəmə gəlməsindən narahatdır. Bu məsələlər bölgədə yeni bir savaşa yol aça bilər. Bu sözləri Müsavat.com-a Türkiyədə fəaliyyət göstərən Təbriz Araşdırmaları İnstitutunun mütəxəssisi Babək Şahid deyib. Ekspertin sözlərinə görə 2-ci Qarabağ müharibəsi İranın planı üzrə getmədi, yəni uzanmadı. İran Qarabağ məsələsinin Suriya, İraq və digər ölkələrdəki münaqişələr kimi çox çəkəcəyini düşünürdü. İran Təbriz vasitəsilə toparlanmağı planlaşdırırdı. Nəticə isə onu şikəst etdi. İran strategiyaları Qarabağ münaqişəsinə dondurulmuş münaqişə kimi baxırdı və hesab edirdilər ki, dünyadakı bir çox problemlər kimi eyni vəziyyətdə qalacaq. Bu səbəbdən İran xarici siyasətinin əsasən Bəsrə körfəzinə, İraq və Qərbi Asiyaya yönləndirilmişdi. Cənubi Qafqazda belə bir müharibəni proqnozlaşdırmırdı. İran 2-ci Qarabağ müharibəsinə hazırlıqlı deyildi. Müharibənin 44 gün çəkməsi İrana böyük bir zərbə verdi.